Dövlət büdcəsində yaşayış minimumunun həddi 210 manat məbləğində müəyyən edilib. Bu, 2022-ci il üçün yaşayış minimumu haqqında qanun layihəsində əksini tapıb. Qeyd edək ki, bundan əvvəl layihənin ilkin variantında növbəti ilin dövlət büdcəsində yaşayış minimumunun həddi 200 manat müəyyən olunmuşdu. Xatırladaq ki, 2021-ci ildə yaşayış minimumu 196 manat təşkil edib.